Anasız dünyaya necə öyrəşdik? 40 yaş, 50 yaş olsa da hələ, sən anan üçün bir körpə uşaqsan. Heç unutmasan uşaqlığın belə, ananı dəfn edib sən qocalırsan. Ananı həmişə güclü sayardıq, yaşımız fərqinə, biz heç varmadan. Ana ilə yaşayıb nəfəs alardıq, biz öz saçımızda ağa baxmadan. Ana varsa hələ uşaqlaşırsan, görəndə ananı bir uşaq kimi, ananı itirib sən yaşlaşırsan, göz yolda qalır, ana dönəcəkmi? Bilmirəm deyirlər yetim qalanda, övlad anadan yetim qalarmış. Yatanda ananın sən qucağında, cənnətin qucağı ana olarmış. Bəlkə qınayan var kimlərsə məni, anam mənim üçün bir sirdaş idi. Bilirdim axı o gecələrini, yatmayıb yuxu bizi kir edərdi. Ana vətən adı anadan gəlir, vətəni bizlər niyə sevirik? Ana bizlərə vətən sevdirir, ana vətən üçün bizlər ölərik. Aslan fədaiyəm ana vətəndə, anamı torpağa dəfn eləmişik. Danışırıq bizlər ana dilində, anasız dünyaya necə öyrəşdik? Anasız dünyaya necə öyrəşdik?